Gözlerinde açılı bu millet. Dekabr ayının 12'sinde bütün dünya Azerbaycanlıları onun da Heydər Əliyevin anı günü qeyd edir. Qədəmin deyən yerdə səhralarda gül açır. Azərbaycanın prezidenti sağlıq qüvvələrimizin ailə baş komandanı cənab İlham Əliyev Ulan dərin quruq miras kimi qoyduğu bu dövlətin idarəçiliyini davam elətdirir. Dosta fəxarət gəlir, gözü kör olur. Kimdir Heydər Əliyev bizim Azərbaycan xalqımız üçün? Heydər Əliyev hər şeydən əvvəl bu dünyanın yaşadığımız planetin ən dahi şəxsiyyətlərindən biridir. Heydər Əliyev tükənməz güclüyü və zəka potensialı ilə bu qələblərə nail olur. Küləklər neyləyəcək, dünənim, bugünüm sən, səninlədir gələcək. Nə qədər Azərbaycan, nə qədər bu millət. Hamı bəlli ki, 1992-ci ildə Azərbaycan ağır vəziyyətdə olanda bu orduda əsas mövqeyləri bunun dərimizin yetişdirdiyi zabitlər. Gönül candan Azərbaycan, Azərbaycan. Sən bu çətin zamanda gücümüz güc